Salam dostlar, necəsiniz? İnşallah yaxşısınız, biz de şükür yaxşıyıq. Bir neçə gün ara verəndir və səsim uzadan çıxır. Salamlaşmağa darıxmışam. Düzdür, bir iki gün istirahat elədim və istirahat eləmək də fikrim var idi. Prosta nəsə dözə bilmədim yenə sizsiz. Dedim, açım. Bu Türklərin tarhanaları var. Eşitmişiz yəqin ki, tarhana topları. Mən keçən ondan hazırlamışdım. Marazenikə xəmir halında, onların iki növü var. Xəmir halında da qoyurlar, xaldəkdə, marazenikdə qalır. Onu qurudurlar və məncə ən yaxşısı onu günəşdə qurudub, üydülür, un kimi halına salınıb, sonra saxlanması düzdür. Yəni günəşin vitamini də başqadır. Bizdə indi günəş də yoxdur. Mən heç yayda da eləsəydim də, yəni yer də olmazdı ki, mən onu günəşdə sərəm. Keçən sadəcə bir-iki gün qoydum, belə pəncərədə bir-iki gün dedim dursun, amma yenə də bilməm də nə qədər xeyri oldu. Nəsə, keçən hazırlayanda özüm də, mən xoşlayıram, həqiqətən də bir şeylər ola bilər bir dəfə hazırlayaram, sonra hazırlamaram. Amma fərqli bir şeyləri sınamaq istəyirəm də, yəni əlim çatmırsa onun hazırını almağa, istifadə eləməyə. Deyirəm, dənəməkdə fayda var düşər demişsin. Yəni, elə bir ziyanı yoxdur, hazırladım. Keçən, həqiqətən də, yəni Orxan idi, dedi, fuu, o nədir, elə şey olar, bir xəmir, bir bax, nəsə götürə bilmirdi də, dedim bir dəfə ye. İnanırsınız ki, mən oruc tutdu Orxan bir ay boyunca, hər gün o tarhana suxundan pişirdim, özü də istəyirdi. Düzdür, normal suyla, baxanda ət suyla daha ləzzətli olur, yəni çalışırdım həmişə ət suyla hazırlamağa. O da başqa dad verirdi, əlbəttə ki, amma suyla da elə hazırlasanız, yəni o da pis olmur. Çünki bütün tərəvəzlər var içində, qatıq biraz onun içində olur, turşməzəli. Bunu biraz unu olmağına biraz kaloriyalıdır, o heç. Nə isə pomidorumu, bibarımı almışam, yudum qoydum, indi soğanımı soyacam. Sizlə də çəki ilə də, qranla da istəsəz baxıb internetdə eləyə bilərsiniz. Mən yeni gözə yarı nə gəldi atacam içinə. Hə, bir də o tarhanaların spesiyalı otu var. Tarhana otu deyilir. İndi məndə yoxdur. Düz petruşka da almışam. Keçən içinə petruşka vurmamışdım. Küyü tək vurmuşdum bir balaca. Səhv eləmirəmsə, hə. Amma petruşka bilmirəm. Vurum, vurmayım. Nəsə mən petruşkanı heç sevmirəm. Yəni, heç nədə demək olar ki, nə bilim, nədə istifadə edirəm, heç onu da özüm də bilmirəm. Yəni, bilmirəm, bəlkə vuraram bir balaca, ya vurmaram, yenə şübhə içindəyəm. Nəyəsə, marazinlikdə bir balaca qalıbdır, baxın, keçənəldən bir bu qədər qalıbdır. Nətə, bunun üstünə indi su tökəcəm, açılacaq, elə həm don açılacaq, həm də özü duran alması düşəcək. Ət suyumu qoydum qazanda qaynamağa, bir də yadıma düşüyüb, mən tamatı pişirməmişəm. Həmişə normalda tamatı belə yağda qovururam. Üstünə suyunu tökürəm ki, ət suyu, brozla suyunu. Ondan sonra qaynayanda bunu dediyim kimi açıram, duru halında axıdıram. Çox qatı olmayacaq şəkildə, çox ləzzətli su olur, həqiqətən də. Ona görə dediyim kimi qazana tökmüşüm ət suyunu, ona görə kənarda bu seyində hazırladım, yağ, tamatı. Aydiyasız yeməklər pişirirəm, düzgün desəm, yəni əslində pişirmirəm. Burada da soğuzum var, marazenik atmışdıq, artıq elə, onu çatmışam, istənir. Belə, çöküm, əlim yandı. Bu tarhananın belə xəmir olmağının mənə nəyə xoşuma gəldi? Məsəl üçün, açıram, sulu hissəsini tökürəm supa. Yerdə belə qalmır. Yenə onu atıram buraya marazenikə, ya test istifadə edəcəmsə xaldenka qoyuram. Yəni, xarab olmur da. Deyəm ki, açdım, artıq oldu. Aha, xarab oldu, atdım o yüzden yox. Onu indi mən belə açacağım suda. Hə, mən bunun içində bir də bir sizinə atmışdım. Kəhli yoxdur. İndi yadıma düşdü. Kəhli yoxdur. İndi yenə atacağım kəhli yoxdur. Yadından çıxmasın. O da qəşəncə edir. Sarımsaq, soğan. Çox dövmürük ki, çox belə qatı xəmir kimi olmasın da, yəni tərkibi də un olduğu üçün un istər-istəməz şişir. Menumuz heç uyğun gəl. Hələ bir az da göyərtim var, çıxartmışam marazenlikdən, istəyirəm onu da kükü hazırlayam.
yavaş yavaş şu çivi değişir diyesin. Bura bir lise dişdir. 4 diş sarımsak. Petruşka az elədim. Belə baxanda şüyüd de azdır, çox da deyil. Ama petruşka demək olar ki, 2 qənətdir. 2 qənət petruşka. Hə, bunlar da sayısı 3 qənət. Belə birinci bunları çəkim. Burada haradasa demək olar ki, 1 kilo pomidor, 1 kilo biber var. 1 kilo da soğan soymuşam. Orada bəlkə də kilodan biraz artıqdır. Belə təxminim. Bunların hamısını blenderdan keçirdim. Bu ədviyalar istəyə görə tökülür. Acı bir biraz paprikadır. Biraz da acı. Acı biraz attım. Bunu bu boydaya çox olmayacaq onsuz acı, onu da deyim. Bu qədər duz. Baxacağam duzuna, sonra ataram. Bakın maşallah terevazi ne kadar oldu. Oy. Doktorum. Выглядит, пахнет вкусно и как-то немножечко вкусно. Bunu hala qatıq, un, hamısı gələcək. Bunların hamısı onsuz az olacaq bu terevazlar. Hala. Biraz da əlavə edeyim. Ədviyaları da yəqin ki, hamı öz ağızlarına görə əlavə eləyə bilər. Biraz çəkli yolda atım mən. Heç bilmiyorum, çəkli yolda deyəsən vurulmur içinə. Amma yani mən keçən də atmışdım. Xoşumuza gəldi, yani çox da belə şit yox. Dozasında ağızlarına. Ama onu da deyim ki, keçən bundan az hazır almışdım. Yani qatığının, ununun, hər şeyin hazır halı bu qədər idi. İndi soğudu. Bunları mən porsiya-porsiya plastmas qablara tökürəm. Burada da qatığım var, haradasa elə kilo yarım. Ya bir kilo deyə bilərəm. Sen biraz qatığımdan saxlayın. Birdən lazım olur. Saxlayın burada. Bir de aktiviyə almayayım. Qatıq çalmağa. Günləri internetdə baxdım. Bunu deməncə günəşdə qurudanda, günəş işığına qoyanda özü özünə qırtsqırır, mayalanır. Amma günəş yoxdursa durur biraz. Maya əlavə eləmək lazımdır. Bu qırtsqırsın deyə. Mən amma vurmayacağam maya. Bilmirəm, istəmirəm. Keçən də vurmamışdım. Məncə maya qızıqırmışı daha da məncə sərt olur jadadı. Bu belə bizim üçün çox ağır deyildi. Yəni ağız dadımıza uyğun idi. Belə biraz da un atacağam. Unun da çox atmağa ehtiyac yoxdur. Çünki nə də olsa mən xəmir yoğurmayacağam bundan. Bundan xəmir yoğurmayacağam ki, bərk xəmir olsun ki, belə yoğuram. Nə bilim axı. Sonra kündələrə böləm, tökəm. Ona görə az atacağam. Əslində buna bez gluten un atsaq
Çok yaşıyorlar, diyet olar. Mən bu lamiye sulu tarhanadır. Yəni bizim ağız dadımıza uyğun. Bilmirəm, tam bəlkə tam tarhananı, əsl tarhananı yesəm, bəlkə həddindən artıq çox bəyənərəm. Bəlkə əksinə ağız dadımıza uyğun olmaz, heç bəyənmərəm. Amma onu deyim ki, yəni bu no tərəvəzdir, yəni tərəvəz biraz qatıq, qatıq onsuz biz doğa yeyirik. Yəni sub kimi isti doğa. Yəni qatığın pişmişinə alışqanıq. Bu da ki heç onun içində qatıq olduğu bilinmir. Sadəcə bir balaca ona verir də nə qədər ümumiyyə biraz dad turş məzəliyik. Bunu indi mən isti, yəni belə deyəndə çox da isti yox, otaq havasında bir neçə gün gözlədəcəm. Nə qədər olmaya biraz qaynasın, qarışsın, dadları bir-birinə keçsin. Ondan sonra qablara yığıb marazenik atacağım. Belə, bəsdir, çox istəmirəm ununu eləmək. Göyərtiyə biraz quru nanə, biraz da soğan doğradım, doz istiot vurdum. Bu marazenlikdəydi. Ay, neçə saatdır yumurta vurmuşam bunun içinə. Nə biləm, nə inəmişəm, nə hallardan çıxmışam, danışmışam, danışmışam. Bir baxıram ki, telefon özünü söndür. Deməli, işləmirmiş, səmirmiş kameram. Nəsə, bura bir 4-5 dənə yumurta vurdum. Bir dənəsi xarab çıxdı, içindən qan gəldi. Qanlı oldu. Tez onu götürdüm, atdım. Hə, burada sözüm nəyə gəlir, nədən danışıram? Burada o günləri tava almışam, yaşandan. Ucuzdur, yüngül tavalardan. Dedim, fərqi yoxdur. Ucuz alırsan, baha alırsan, hamısı 2-3 günə cızılır, xarab olur. Ondan sonra ucuzdur. 4 səhəlir ucuz almışam bir yəkətdə. Bu qədərini 4 səhəliyə almışam. Dedim, ən azından ucuzdur xarab olsa, heç olmasa biri var 450-lik, biri var 2500-lik tava xarab olur. Adamın heyfi də gəlir atmağa. İndi buna dəmir qaşıq deyəsiniz vurursan, dəmir qaşıq vurmayacaq. Yağını sadəcə atdım. Hə, bu marazinlikdən çıxmış göyərtini çox vaxt bəkən lağına yazanlar da var. Göyərti ilə, marazinlikdən çıxmış göyərtini doğa eləyərlər. Yəni, nəsə, böyün kükü eləyirəm hətta. Eləyərlər. Əgər bolluq deyil, bizdə yəni göyərti bol deyil. Hər birəm istədiyim göyərtini, hər istədiyimiz vaxtda ucuz qiymətə hələ-hələ almırıq. Çox bahadır burada göyərti. Yəni sözüm nəyə gəlir? Məsələn, o gün doğa hazırladım. Artıq qaldı. Bu qədər artıq qalmışdı. Dedim, bir dəhə də doğa hazırlayaram. Atdım marazinlikə. İndi hətta küçüyə ehtiyac oldu. Bu dəqiqə yemək pişirirəm bununla. Yəni bunu mən atmasaydım marazinlikə, qalazaydı 2 günə, xaladinlikdə xarab olar. Atırdım o yana. İf, şö, indi də mənim heç göyərtim dolmayacaqdı. Kim idi gedən içirik? Daş Azərbaycanda da. Mən inanmıram ki, kimsə qaça-qaça tez gedə bazardan göyərti ala. Ki, nəsə bir pişirsin, ya nəyəsə yeməyə. Hətta biz ətə dolma da küftədə marazinlikdən çıxadıb vururuq. Onu da deyim. Hə, çox da rahanda olur, çox da yaxşı olur. Yəni, bunu tam açsaz donunu, yəni marazinlikdən çıxadı bir saat gözlətsəz, yəni bir saat da yox, yarım saatda bütün suyu gedər bu göyərtinin, belə pis günə düşür. Hə, onda bəlkə də, bəlkə də kimsə eləyib, heylə gözləyib, donu açsın, istifadə edib, pis olub. Onda bəlkə də deyirlər, yəqin bizimki deyil olur, yox. Sırazı don-don götürdün, mən buna un atacaqdım, danışdım, başım qarışdı. Mən normalda heç küçüyə heç vaxt bizdə un atmırlar. Cunayda o gün gördüm. Bir də çox adam telefon, YouTube-da da görmüşəm. Çox adam un atır. İndi mən bez gluten un atıram. Biraz onlar unsuz oldu. Nəysə, görək bu nətər olacaq. Un biraz bunun suyunu tutur. Yəni belə bərkidir. Belə. Hə, nəysə, sözüm nəyə gəlir? Yəni, sözüm buna gəlir ki, ətdir, dolmadır, hamısını marazinlikdən çıxadırıq, atırıq, içində də o dəqiqə pişir, heç elə bir şey olmur, marazinlikdən çıxmış göyərti olmur.
Çünkü donu tam atılmamış, biz onu sırası pişiririk. Böyle. Uşaqlar su piçdiler, getdiler. İçine bir tane sovuzun kartoşkasından əzdim. Başa düşmədilər hansı subdancı, çünkü normalde o su pişmirdiler. Biraz qəribələrinə gəldi, ama işdiler. Neyse, bir şey yadıma düşdü. Küçüm də pişdi. Axırıncı paketini da tömüşüm. Bu da ikinci üzüdür şu pişir. Hansı youtuberlardan küsəm mən? Hansı youtuberlardan əlaqəm yoxdur? Qızlar, bu bir siz nətərdir? Bu axır vaxtlar başqalarının da yorumunda görürəm. Məni hardasa görməyəndə deyirlər ki, məsələn, niyə yoxdur? Görmədim. Nəsə probleminiz var, ya mənə gəlirlər yeni eyni qaydada, kimsə görmədim səni onun yorumunda, onu sənin yorumunda. Bunu söndürüm, yaxşıdır, bu istisində uşaq hazır olacaq, sönsün o. Qızlar, biz bir-birimizə yorum yazmırıqsa, o demək deyil ki, biz onlarla düşman olmuşuq, küsmüşük. Eləsi var ki, inanırsınız ki, bir-birimizə yorumu WhatsApp-dan səs ataraq. Yəni, qızlarda çoxsa həm vaxt olmur, həm... Bir var ki, məsələn, belə bir adam var ki, hə, əlaqən bir dənə yorumdadır da, yəni bir dənə sözü bu, yorumda yaza bilərsən. Bəzən düzdür, mənə də elə gəlir ki, deyirəm, WhatsApp-da narahat elədim, hə, qısa konkret yorumu yazım. Bəzən bir şey olur, başa salmaq olur, yəni bir məsləhət olur, nəsə bir təbrik olur. Yəni, onları tez WhatsApp-da ən yaxşısı təbrik edirik, ya yazırıq, məsləhətimizi veririk, sözümüzü deyirik, yorum da yazmamış oluruq. Əvvəllər niyə çox yorumlar yazırdıq? Hamımız məncə o fikirdəyik. Çünki hamının dəstəyə ehtiyacı var idi, hamının takipçisi az idi, hamının yoruma, baxışa, indi də baxırıq ha, o başqa məsələ. Amma yorum yazmaq indi onsuz öz sevdiyimiz takipçilərimiz həmişə yorum yazır, bizi tək qoymurlar onsuz, sağ olsunlar. Yəni o takipçilərin də bizə ulaşması, çatması bir dənə yorumlandı. Yəni ona görə də onlarla biz yorumlarda görüşürük sözümüzü, onlar bizə, biz onlara sözümüzü yorumlarda deyirik. Amma hansısa vlog seçənlərlə yorum yazmırıqsa, o demək deyil ki, biz düşmanıq, heç kəsinə heç bir problemim yoxdur, heç kəsinə. Sadəcə bu axır vaxtlar çox qızların özünə də şəxsən demişdim ki, yorum yazmayacağım. Bəzən çox bir şey lazım olsa, hə, yazaram, amma yəni hər dəfə yorum yazmıyorum. Çünki bəzən olur ki, kimisinin içində iş görə-görə baxıram. Həqiqətən də mən qarışıq, məncə o birisi qızların heç biri deyilə şey fikirləşmir, amma mən nəyəsə fikirləşirəm ki, birdən onlar da deyirlər ki, hə, nə oldu, ona vaxt tapdın, yazdın, mənə tapmadın. Bəlkə fikirləşər ki, bugün yazmadımsa baxmamışam demək. Sadəcə yorumlarımı azaltmışam, hələ tamamilə bax, yorum yazmayacam da fikri ilə dedim, özlərinə dedim ki, yorum yazmayacam, amma bəzən dözə bilmirəm, nəyəsə bir şey olur, yazıram yorum. Hə. Onu prosta yadıma düşmüşkən demək istədim. Çoxdan idi, əslində bilmirsən ki, harada yazasan. Məsələn, biri soruşur, onu yorum olaraq cavab yazırsan. Nəsə bu video olaraq da toplu cavab vermək istədim. Ki, həqiqətən də, yəni, biri ilə yəni, yorumlaşırıq, postoyanı görürsünüz, sonra görmürsünüz. Demək deyil ki, biz onlarla düşman olmuşuq. Bəzən düzdür, yəni, həddindən artıq çox da yaxın olmadıqlarımız var, onu da deyə bilərəm. Ki, yəni, eləsi var ki, heç baxmırıq da, o da var. Bəzilərindən yəni, heç əlaqəmiz də yoxdur. Bəzilərini hər izləyirik, heç yorum yazmırıq, heç özəldə də görüşmürük. O başqa məsələ. Yəni, amma o demək deyil ki, kimlərləsə problemimiz var deyə bu yorumlar yazılmır. Yəni, siz tək bir şey var, məsələn, Instagramda bir-birini takip edirlərsə, dostdurlar, takipdən çıxırlarsa deməli düşman oldular, çıxdılar takipdən. Elə bir şey yoxdur, sadəcə yazmırıq, yəni o demək deyil ki, biz əlaqəmi kəsmişik. Yəni, sorunu nəsə çox-çox vacibli bir yorum olsa yazırıq, amma belə yəni, günlük uşaq vloglara yorum yazmamağa çalışıram. Çünki inanın, həqiqətən də yazanda bir, yazmayanda, bir iki gündə yazmayanda yəni, insanlar elə fikirləşir ki, vüsur, nəsə əlaqəmiz kəsildi deyə, yəni düşman olduq, ya bir-birimizə nəsə paxıllıq elədik deyə, aramız dəydi, yorum yazdımdıq, elə şey yoxdur. Ona görə, ən çox da bu şeylərə görə biraz da azaltdım. Yazmağımı dedim, heç kəsə yazmayayım, ən yaxşısı belə. Onda da bəlkə də laf başqa cürə fikirləşəcəklər ki, lamiyə, nəysə də, bilməm.
başqa cür özünü aparır. Elə fikirləşə də bilərlər, amma əsas biz içimizi bilirik, mən öz içimi bilirəm. Hə, belə. Yəni seçici qızlar, yorum yazmıram deyə, kimlərsə kanalında yorumum yoxdur deyə demək deyil ki, özüm orada yoxam, baxmıram, izləmirəm ya o insana düşmanam. Elə şey yoxdur. Belə, yəni çox qızların özəldə də hamısına demişdim ki, mən sizə, onlar da həqiqətən deyirlər ki, biz heç vaxt səndən gözləmirik, sən bilirik ki, sən yəni həmişə yanımızdasan, onu biz bilirik, yəni heç vaxt ağlımıza deyilə şey gəlmir. Sağ olsunlar, qızlar da başa düşür, bilirlər, həqiqətən də bilirlər ki, həmişə, hər vaxt yanlarındayam, sadəcə yazmağı azaltmaq istəyirəm. Belə. Bəlkə tamamilə heç bir kanalda da görməyə bilərsiniz. O demək deyil ki, Lami öz qabığına çəkildi, hamı ilə əlaqəni kəsdi. Görürsünüz, məsələn, elə bir adamlar var idi ki, heç vaxt, yəni yorumlarda heç çox-çox redki yazılırıq. Məsələn, Günelin yorumlarını demək olar ki, heç videoların 90%-nə mən yorum yazmıram. Bəlkə 99%-nə yorum yazmıram. O demək deyil ki, biz aramız vəbşəyib. Görürsünüz, getdik də, orada görüşdük də, yəni o demək deyil, yorum yazmırıq deyə demək deyil ki, əlaqəmiz yoxdur, kimlərləsə düşmanıq. Belə, həmsinin o birisi qızı. Atının cəzən polis bizdən görürüm. Sən yadıma gəlirsən. Atları gördüm, çatdırıb çəkə bilmədim, yaxşı. İki dənə şəhərin ortasında polis bazıda, arxalarında polis yazılmışdı. İki polis atla, bilmirəm, yəqin ki, meşə polisləri də olurdu. Mən belə başa düşürüm ki, meşənin içində girilmişdir, yəqin atla. Yəni, iki dəfədir gördüm, çatdırıb çəkə də bilmədim. Orxanla çıxmışıq, Orxan bir kişi var, mən də düşmüşəm onun dalına. Fırlanırıq, belə. Qızlar, qızlar, uşaqlar da məktəbdə. Ancaq şişə. Ayran yağına düşür. Ayran da qablarını. İndi ancaq elə bir ki, bu moddadırlar, bu şişələr, hər yerdə bu şişə çayınıqlərdən. Mən də hə, alırım çayınıqlər, hamısı partda yer, o köhnə qalır. Bunlar tək-tək asılır. Azərbaycan, bunlar dəhşətdə, yəni bunlar gətirirlər, sonra karobkalardan çıxarıb tək-tək satırlar. Amma onu deyim ki, bayıldım bunlara. Bir dənəsi, oş, oş, oş. Yəqin ki, bunu Azərbaycanda, Türkiyədə 6 dənəsində bu qiymət alınar. Mən çünki çox adam vloglarına baxıram, həqiqətən qiymətlər deyəndə şok oluram. Baxan 739 bir dənə bunun qiymətidir, bir də dənəsinin. Deyirəm, bəlkə bir dənə özüm alım, tək özüm kofi içirəm. Yaxşı, su doldurum. Orxan, Orxan, onu. Bayıldım, ben bayıldım. 5400-ə. Uy, düşdü içində. Bu məncə çay da içmək olar. Əslində, kofi üçün biraz böyük, çay üçün biraz babazadır. Orxan telefonla danışmaqlar qoymur ki. Böyük çaşqalar bunlardan ucuzdur. Bu vabşi superdir. İndi nəsə belə bəzən adam rəngli, güllü, səhli bir şeylərə həvəs eləyir. Nubdur, azıbdır, bax hələ. Gəl, indi götür onu. Aya. Sonra səni qrupluya qoyacaqlar şəkli. Deyəcəm, bir dənə şuluqsu qız var. Pirçat qalsın, əlcəyini atır kameraya. No, I don't know. Sənin bütün papağın nəm nə tükdü? Ver mənə sunkanı var ya. İndi başa tükdün, Lavi. İndi başa tükdün, bax hələ. Lavi. Nə vaxt liftə gələrik? Lift gedir, dünyanın axırında durar, ayaq.
Gel kalkak, ikisi de dayandırıb da kimisi. Günümüz böyünleri şehirde çeşdi elə. Ayağını uzandı, çatdırıb gel götürdü. Ayağın hala 10 dakika gözlerdi. Telefonu Sadı bir niye koyup evde getmişdi? Yadından soruyorsan. Getdin Aysel'i tapdın dedin Zeyhat'ı. Aysel'i getdin hardan tapdın? Bir de kalktın yukarıya. Yok, bir de getdin. Yaxşı fikirleşmişsiniz. Lazımsız şeyler aparmayın. Kızlar bizden bugünlük bu kadar olsun. Eve getmişim, atmamışım kameranı, sağollaşmamışım. Sağ olun, inşallah severek ve beğenir izlediğiniz bir vlog olar. Helalik. Ayın başı gelen kimi ek olacak.